ən tez xidmət. Bakıda havalimanında yaradılan bu yeni aparat əsasən ölkədən çıxmanızı əngəl törədən bir çox səbəblərin aradan qaldırılması üçün yaradılır. Ədliyyə Nazirliyi tərəfindən yaradılan bu yeni platforma vasitəsilə səyahət etmək arzusunda olan vətəndaşlar vaxta qənaət edərək, aeroportun binasını tərk etmədən, heç bir qeydiyyat və elektron imza tələb olunmadan bir çox xidmətlərdən yararlana biləcəklər. Bəs görəsən vətəndaşlarımız bu yeni xidmət barədə məlumatlıdır mı? Yox, bilmirdik. Gözəl, yəqin ki, cərimə falan varsa ödəyib çıxmaqla bağlı. Adətən belə olanda bir paylaşırlar, eləyirlər hardasa saytlarında da, səhifələrində. Amma hələ ki, qarşılaşmamışam. Yox, məlumatım yoxdur. Olsa əlbəttə yaxşıdır. Əlbəttə insanlar nə çatılmazlığı varsa vaxtında xəbər tutar, heç onun tədbirini görər də. Ədliyyə sahəsində xidmətlər baş idarəsinin baş məsləhətçisi Zahir Həsənov bildirdi ki, ən tez xidmət Ədliyyə Nazirliyinə təcili elektron zəng xidmət deməkdir və ilk dəfə 3 saylı Bakı Dost mərkəzində yaradılıb. Hava limanında quraşdırılan bu yeni aparat isə sayca ikincidir və bu xidmət vasitəsilə vətəndaşlar notariat, vətəndaşlıq vəziyyətlərinin dövlət qeydiyyatı və digər bir neçə prosedurdan yararlana biləcəklər. Misal olaraq yetkinlik yaşına çatmamış şəxslərin ölkədən getməsinə dair valideynlərinin razılıq ərizələri nəzərə tutulur qanunvericilikdə. Bir çox hallarda vətəndaşlar sərhəd keçid məntəqələrinə yaxınlaşdıqda bu ərizə barədə məlumatsız olurlar və ərizə onlarda olmur. Artıq həmin ərizəni ən tez xidmət vasitəsilə bir neçə dəqiqəyə əldə etmək mümkün olacaq. Hava limanında 2010 Müsahibimiz həmçinin diqqətə çatdırdı ki, ən tez xidmət vasitəsilə ölkədən çıxmağa məhdudiyyət yaradan cərimələr də ödəmək mümkün olacaq. Hər hansı bir borca görə məhdudiyyət qoyulmuşdursa, borcu dərhal yerində ödəyərək avtomatlaşdırılmış qaydada məhdudiyyət aradan qaldırılacaq və həmin şəxs rahatlıqla ölkəni tərk edə biləcək. Yaxın gələcəkdə bu xidmətin işğaldan azad edilmiş ərazilərdə, ondan əlavə Asanan Dost mərkəzlərində, eləcə də əhalinin sıx toplaşdığı və yaşadığı məkanlarda da istifadəyə verilməsi nəzərə tutulmuşdur. Qeyd edək ki, yeni xidmətdən bütün vətəndaşlarımızın xəbərdar olması üçün bugündən başlayaraq havalimanında hər kəsə məlumatlandırıcı buklətlər paylanmağa başlanılıb.